Rusiyanın Sverdlovsk vilayətinin Yekaterinburq şəhərində sənaye zonasında yanğın baş verib. Bu barədə yerli Telegram kanalları məlumat yayıb. 2000 kvadrat metr sahəni əhatə edən yanğın yanacaq sürtkü materialları anbarında baş verib. Yanğının səbəbi və zərər çəkənlər barədə məlumat verilmir. Пламя метров 500, наверное, и в диаметре, наверное, около 100. Жестко. Охуеть. Нас из космоса видно, наверное, тут.